Baş mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları qanunsuz odlu silah sursat saxlayanlara qarşı növbət əməliyyat keçirib. Təxirə salınmaz tədbirlər nəticəsində şübhəli bilinən paytaxt sakini Edqar Abdullayev Nəsimi rayon ərazisində tutulub. Onun Biləcəri qəsəbəsində qeydiyyatda olduğu evə baxış keçirilən zaman bir ədəd Walter markalı tapanca, bir ədəd daraq və 7 ədəd patron aşkar olunaraq götürülüb. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam edir.